Azərbaycanda inflyasiya hesablanması da problemlidir və gəlirlərin hesablanması da problemlidir. Keçən il məsələn Azərbaycanda nominal gəlir artımı 5.6% oldu, amma inflyasiya təqribən 14%-ə yaxın oldu. Ərzaq inflyasiyası isə 17%-ə yaxın oldu. Bu o deməkdir ki, nəinki nominal gəlir artdı, hətta reallıqda gəlirlərin azalmasını müşahidə elədi. Yəni reallıqda inflyasiya gəlirləri yedi, obrazlı desək. Azərbaycanda ən vacib detal ərzaq inflyasiyasıdır. Çünki Azərbaycan əhalisinin gəlirlərinin 70%-ə yaxını kommunal xərclərə və ərzağa xərclənir. Və bu da ərzaqda da inflyasiya həddindən artıq yüksəkdir. Dünyada ərzaq məsələsini tamamilə həll edən, 100% özü-özünü təmin edən dövlət yoxdur. Çünki indiki dünya qloballaşan dünyada və inteqrasiyanın bu qədər geniş vüsət aldığı bir dünyada sırf hər şeylə mən özüm-özümü təmin edəcəm məqsədi həm əl çatan deyil, ciddi problemlərlə qarşılaşacaq, həm də böyük vəsait tələb edən bir məsələdir.